Adım Zeynep Kazımova, 23 yaşım var. Hal-hazırda Bakıda yaşayıram. 3 il. 3 il olar ki artık. Yani bu 3 ildə o kadar ev değişmişim ki. Bəzi tələblər var ki evyələrinin. Məsələn, deyirlər ya ailəli olsun, ya nə bilim, ancaq ya sadəcə olanlara verirlər. Yəni belə, yəni xüsusi tələbləri olur da. Ya da deyirlər məsəl üçün, yaş, falan yaşdan falan yaşa qədər. Ya da nə bilim, hətta bəziləri deyir, rəsmi iş yeri olmalıdır ki, mən onu kiraya verim evini. Yəni belə olur. Deyirlər ki, məsələn, ailəri zaks kağızı falan tələb edirlər, nikah tələb edirlər. Yəni bu da olmur da, biz subayıq hər iki yəni, özümüzə ev tapmaqda bəzən o çətinliyinə çəkirik. Yəni qiymətlə də bağlı məsəl üçün, öz, sənin yəni, yaxın olduğun kimdənsə oturub qala bilmirsən də, məcbursan ki, tanımadığın bir neçə nəfərlə, yəni 2-3, bəzən 4 nəfər, 5 nəfər bir evdə qalırlar. Evi əsasən tək xanıma verməmələrinin səbəbini mən düşünürəm ki, bu mental qəliblərə bağlıdır. Yəni, düşünürlər ki, tək xanımdır, bacara bilməz ya da nə bilim, yəqin ki, ağlarına başqa bir şeylər gəlir. Yəni, bu da düzgün deyil, çünki hamına eyni bir çərçivədən baxmaq olmaz da, bilə bilməzsiniz ki, yəni, o insan nə işdən məşğuldur, yəni, gəlir geri hardandır, nə qazanır, nə qədər qazanır, yəni, belə necə yaşayır. Yəni sanki elə düşünürlər ki, sanki öz tələblərində olan məsələn ailələrə tutaq ki, verirlər bu evi ya da iş adamlarına verirlər. Ancaq bəzən onu da peşmançılığını yaşaya bilərlər. Çünki o evdə yəni necə deyim, bir insanın özünə məsuliyyəti yoxdursa, o evi onsuz da yəni ailəli də olsa məsuliyyətsiz yanaşacaq. Yəni iş adamı da olsa məsuliyyətsiz yanaşacaq. Bunu məncə insanlar bu cür qəlblərə yerləşdirməməlidirlər. Nə işlədiyimi, hardan nəyədiyimi, hətta bəzən deyirəm ki, istəsəz köhnə evyəsini də nömrəsini verə bilərəm. Danışan, necə, məsələn, evə necə baxmışam, yəni nə işləmişəm, nə inəmişəm, yəni bunu maraqlana bilərlər. Yəni belə demişəm, belə inandırmışam, yəni problem yoxdur. Demişəm ki, lap evyəsi nə vaxt istəsə gəlib baxa bilər, yəni belə də olur. Qazandığım pulun yəni yarısından çoxusu bəlkə də kirayə pul üçün gedir ki, düşünürəm ki, necə çatdıracağam da, məsələn, üçün çox qiymətlər qalxıb həddindən artıq. Yəni artıq elə olub ki, 350 manatda belə ev tapmaq mümkün deyil. Olsa da yəni metrodan çox uzaq olur. Bizdə yəni maşınımız yoxdur ki, maşınla harasa gedək. Yəni məcburuq ki, metrodan, avtobusdan istifadə edək. Bu da bizə sərf eləmir də. Yəni işə getmək olsun, nə bilim şəhər mərkəzinə yaxın olan vaxt şey. Yəni onlar necə deyim, 400 manatdan yuxarı olur.